Çin güclü iqtisadiyyatı, eləcə də siyasi nüfuzu ilə yeni dünya nizamında mühüm rol oynayır. Dünyanın güc mərkəzlərindən birinə çevrilməsi Çin iqtisadiyyatına marağı gündən günə artırır. Təsadüfü deyil ki, yatırılan xarici sərmayələrin həcminə görə Çin dünyada ikinci pillədə qərarlaşır. Çin Azərbaycan üçün etibarlı tərəfdaş və dost dövlətdir. İki tərəfli əməkdaşlığımız üçün ötən 30 il ərzində etibarlı platforma qurulub. Bugün Çin özünün xarici siyaset kursunda Cənubi Qafqaza ve regionun aparıcı dövləti Azərbaycana xüsusi önəm verir. Bugünkü vəziyyətdə bu çox mühümdür, çünki yeni çağrışlar, yeni problemlər və yeni imkanlar var. Biz daha çox Çin şirkətini Azərbaycanda görməyə ümid edirik. Onlardan bəziləri müxtəlif sahələrdə artıq kifayət qədər fəaldır. Biz orta dəhlizlə bağlı Prezident Xi Jinpingin təşəbbüslərini tam dəstəkləyirik. Azərbaycanda biz artıq öz ev tapşırığımızı yerinə yetirmişik. Biz nəqliyyat infrastrukturunun bütün zəruri segmentlərini qurmuşuq. Dünyanın bu aparıcı dövləti ilə Azərbaycanın ticari, mədəni əməkdaşlığı ildən ilə genişlənir. Tarixi köklərə əsaslanan əlaqələr bugün böyük coğrafiyanı əhatə edən bir kəmər, bir yol təşəbbüsündə də maraqları birləşdirir. Bir kəmər, bir yol təşəbbüsü müxtəlif marşrutlardan, xüsusilə şimal-canıb marşrutu üzrə daşımanı fəallaşdırdı. İndi isə biz şimal-qərb haqqında da danışırıq. Bu, uğurla inkişaf edən qlobal layihədir. Marşrut üzərində yerləşən bütün ölkələr artıq bunun faydasını görürlər. Əlbəttə ki, nəqliyyat layihələrinə necə münasibət göstərməsi ölkələrin strategiyasından asılıdır. Bizim üçün bu, İqtisadiyyatımızı şaxələndirmək və neft-qaz gəlirlərindən asılılığımızı azaltmaq üçün əsas amillərdən biriydi. Dünyada baş verən siyasi proseslərə təsir göstərə bilən Çinin ölkəmizə münasibəti həm də Azərbaycan diplomatiyasının uğuru hesab edilə bilər. Hazırda ölkələrimiz arasında infrastruktur, enerji və tikinti sahələrində uğurlu əməkdaşlıq əlaqələri var. Xüsusilə Azərbaycanın alternativ enerji potensialı, Çinin isə texnoloji imkanları uğurlu layihələrin icrasına imkan yaradır. Çin-Azərbaycan münasibətlərinin hər iki ölkənin gələcəyi baxımından, strateji gələcəyi baxımından və yeni dünya nizamında oynayacaqları birgə rol baxımından olduqca əhəmiyyətlidir ki, hazırda mən düşünürəm ki, cəsarətlə deyə bilərik ki, Çin-Azərbaycan münasibətləri Azərbaycanın son 30 illik müstəqillik dövrü tarixində heç vaxt indiki qədər strateji əhəmiyyət kəsib eləməyibdir. Bir, heç vaxt indiki qədər yaxın olmayıbdır. İki, təsadüfi deyil ki, Çin Xalq Respublikasının sədri Xi Jinping Azərbaycan prezidentini Çinin böyük dostu adlandırdı. Bir sözlə, Azərbaycan və Çinin coğrafi baxımdan bir-birindən uzaqda yerləşməsi münasibətlərin inkişafına əngəl törətmir. Əksinə, əsrlərdən bəri xalqlarımız arasında dostluq münasibətləri olub. Bu münasibətlərin yaranmasında isə tarixi İpək yolunun xüsusi rolu var. Sədaqət Süleyman, David Nuraşvili, Allahverdi Məmmədov, AzTV Xəbər.